Xəstəxanasının oftalmologiya şöbəsi akademik Zərfə Əliyevanın 90 illik yubileyi münasibəti ilə 10 günlük humanitar aksiya keçirib. Göz xəstəliklərindən əziyyət çəkən 150-yə yaxın sakin müayinə edilib. Aksiyanın son günü isə ətraf rayonların sakinləri də müayinə və müalicəyə cəlb olunublar. Gün ərzində həmin rayonlardan 50-dən çox xəstə müayinə edilib. Müayinədə keçənlərin bir qismi müalicəyə cəlb olunub, digərləri isə Respublikanın ixtisaslaşmış göz xəstəlikləri müəssisələrinə göndərilib.